Azərbaycanda o günləri sevincən deyirlər ki, 10 milyon nə qədər adam var. Bu adamlar, bu sayı artımı bizim mənfimizə aparıb çıxardı. Nəyə sevinirsiniz? Nədən sevinirsiniz? Təsəvvür edin ki, 20-ci əsrin birinci onilliyində yenə sağ olsun Hitler. Bax, indi mən artıq Hitleri məcburən dəstəkləyim. Yenə sağ olsun Birinci Dünya müharibəsini törədəndə. Yenə də sağ olsun Afrikadakı və Afqanistanda baş verən hadisələr, şərqdə baş verən Avropada yanğınlar. Bunlar da olmasa planet yüklənəcək. Planeti xilas etmək üçün bir neçə yol var. Biz intellektuallar oturub fikirləşmişik və bu yolları mən sizə sadalamaq istəyirəm. Nə qədər çətin olsa da, nə qədər ağır olsa da bunu qəbul edə bilərsiniz, ya etməyə bilərsiniz. Birinci yol, sözsüz ki, əhalinin sürətli-sürətli azaldılması. Sürətli-sürətli. Və mən boynuma alım ki, əgər lazım olsa, mən özüm də intihara gedirəm, ya ölərəm ki, planet xilas olsun. İkinci yol, yenə də əhalinin və digər canlıların, burada yalnız əhali getmir, burada fabrik quşlarından tutmuş, inəklərindən tutmuş, fermə qoyunlarına qədər sayının azaldılması. Yəni, həlləşdirilmiş heyvanların sayının azaldılması. Növbəti bir şey, nə qədər ağır və çox absurd da səslənsə, cinsəl istəklərin azaldılması ilə bağlı dünyada dəbdə olan bir çox tendensiyaları gücləndirmək və Azərbaycanda da bunu dəstəkləmək. Yəni, bilirsiniz ki, rəngli sevgilər var, eyni cinsli münasibətdə əlaqələr var və dövlət uşaq pulu iskən eşkəkləri başa salıram, dövlət uşaq pulu verməməlidir. Uşaq pulunu kim tələb edir? Heç bir iş görməyən, tənbəl, bütün günü yatan, beyni işləməyən insanlar. Bunlar yataqdan çıxmırlar, 5 dənə, 6 dənə uşaq doğurlar, yüklürlər insanların, yəni biz də sizin işləyən insanların çiyninə, dövlət büdcəsinə, sonra da uşaq pulu tələb edirlər.